3 il əvvəl 26 iyun 2017-ci ildə Xəzər dənizinin Bilgəh qəsəbəsi ərazisində bugünə qədər sirri açılmayan ölüm hadisəsi baş verdi. Azərbaycanlı model Miss Lafarella internet yarışmasının iştirakçısı Günel Rəşid qızı Mirzəyeva dənizdə boğuldu. Bundan sonra sosial şəbəkələrdə mətbuatda Günel Mirzəyevanın həyatla öz xoşu ilə vidalaşmadığına dəlalət edən məlumatlar yayıldı. Ortaya çıxan məlumatlar çox ciddi mətləblərdən xəbər verirdi. Günel Mirzəyevanın öldürülməsi fərziyyəsinin yoxlanılmasının zəruriliyini ortaya qoyurdu. Həmin gündə baş vermişdi. Yayılan ilk rəsmi xəbərdə bir nəfərin yaxtadan suya düşərək öldüyü, meydinin aşkar edilmədiyi deyilirdi. Ardından bəlli oldu ki, yaxtada Günel Mirzəyevanın yanında daha 5 nəfər olub. Onlardan biri də hazırda Ukraynada səfir olan Elmira Axundovanın oğlu Həbib Axundov olub. Xəbər ictimailəşəndən sonra Həbib Axundov ilk olaraq hadisə yerində olmadığında israr etdi. Anası tələm-tələsik mətbuata açıqlama verib, oğlum orada olmayıb, olsaydı üzgüçüdür, o qızı xilas edərdi, tipli açıqlama verdi. Bu açıqlama ortadaykən Həbib Axundov hadisə yerində olduğunu, lakin sahildə dayandığını, yaxdada olmadığını açıqladı. Ortaya çıxan faktlar isə Həbib Axundovun nəinki hadisə yerində olduğunu, faktiki olaraq Günel Mirzəyevanın həmin gün Bilgəhdə dənizdə yaxdada olmasının səbəbinin məhz Həbib Axundov olduğunu üzə çıxarırdı. Məlum olurdu ki, Günel Mirzəyeva sirli ölümünə qədər ailəli olub. Həbib Axundov Günel Mirzəyevaya Jeep Wrangler markalı maşın bağışlayıb. Günel Mirzəyeva uzun müddət Həbib Axundovun adına olan Nəsimi rayonu Vəzirov küçəsi 50 ünvanında yerləşən 3 nömrəli mənzildə yaşayıb. Həbib Axundovla sıcaq münasibətləri yaranandan sonra isə həyat yoldaşından boşanmaq üçün Sabunçu rayon məhkəməsinə ərizə verib. Bilirsinizmi, Günel Mirzəyevanı məhkəmədə nümayəndə olaraq kim təmsil edib? Düzdür, Həbib Axundovun anası Elmira Axundovanı məhkəmələrdə nümayəndə olaraq təmsil edən Rövşən Yusifov. Günel Mirzəyevanın bacısı Cəmilə Mirzəyevanın da boşanma işinə Elmira Axundovanın təmsilçisi çıxıb. Daha bir məqam. Fövqəladə Hallar Nazirliyi xilas edicilərinin 3 günlük gərgin, davamlı axtarışlarından sonra Günel Mirzəyevanın meyidi sudan çıxarılaraq yaxınlarına təhvil verilib. Həmin 3 gün ərzində Elmira Axundovanın sürücüsü Fərrux Adnayev Günel Mirzəyevanın yaşadığı ünvanın qarşısında keşik çəkib. Elmira Axundovanın sürücüsü meyidi sudan çıxarılmayan Günel Mirzəyevanın evinin qarşısına kimin göstərişi ilə gəlmişdi? Onun sürücü olaraq ərazidə keşik çəkməsi kimə lazım idi? Həmin günlərdə Axundovlar Günel Mirzəyevanın məmmalı ölümünü mümkün qədər mətbuatdan kənar saxlamaq üçün çabalar göstərirdilər. Lakin mümkün olmadı. Günel Mirzəyevanın ölümü ilə bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin ehtiyatsızlıqdan adam öldürmə 124.1 maddəsi ilə cinayət işi başlandı. Əslində isə faktlar iş üzrə daha ağır maddə ilə cinayət işinin başlanması üçün əsas verirdi. Modelin dənizdə kiminlə, kimin yaxtasında çıxması haqqında rəsmi qurumlardan yalnız Fövqəladə Hallar Nazirliyi uyğun mövqe nümayiş etdirib məlumat açıqladı. Fövqəladə Hallar Nazirliyinin jurnalist sorğusuna verdiyi cavab ümumilikdə Sabunçu rayon prokurorluğunun iş üzrə apardığı istintağı şübhə altına qoyur. Sorğu üzrə Fövqəladə Hallar Nazirliyinin ünvanlanan sualları və verilən cavabları təqdim edirik. Sual: Günel Rəşid qızı Mirzəyeva 2017-ci il iyunun 26-sında hansı markalı su nəqliyyatı vasitəsilə açıq dənizə çıxıb? Cavab: 26 iyun 2017-ci il tarixdə Mirzəyeva Günel Rəşid qızının ölümü ilə nəticələnən bədbəxt hadisə K45ABB1278 bort nömrəli Yamaha 242S tipli gəzinti katerin dənizdə olması zamanı baş vermişdi. Sual: Həmin su nəqliyyatı vasitəsi ölkəyə nə vaxt, kim tərəfindən gətirilib, kimlərin mülkiyyətində və istifadəsində olub? Cavab: Göstərilən gəmi 1 iyul 2016-cı il tarixdə keçirilmiş texniki baxışın nəticələrinə əsasən Axundov Həbib Ramizoğlunun adına dövlət qeydiyyatına alınmışdır. 17 iyul 2017-ci il tarixdə notarial qaydada təsdiq olunmuş alqı-satqı müqaviləsinə əsasən gəmi Həbib Axundovun adından dövlət qeydiyyatından çıxarılmışdır. Sual: Günel Mirzəyeva su nəqliyyatı vasitəsi ilə açıq dənizə çıxarkən həmin su nəqliyyatı vasitəsini kim idarə edib? Cavab: Bədbəxt hadisə baş verən zaman gəminin sahibi Axundov gəmidə olub. Sual: Həmin şəxsin su nəqliyyatı vasitəsini idarə etmək hüququ olubmu? Cavab: Gəmi sahibi Həbib Axundov imtahan verərək 4 iyul 2016-cı il tarixdə xidmətdən katerləri idarə etmək hüququ verən
sürücülük vəsiqəsi almışdır. Sual: Xəzərin Bilgəh qəsəbəsi hissəsində su nəqliyyatı vasitələrinin sahildən hansı məsafəyə qədər üzməsinə icazə verilir? Cavab: Bu tip katerlərin texniki xarakteristikalarına görə sahildən uzaqlaşma məsafəsi 3 dəniz mili olduğu halda, Xəzər dənizinin xüsusiyyətləri nəzərə alınaraq gəmiyə xidmət tərəfindən sahildən 2 mil üzmə məsafəsi icazəsi verilmişdir. Sual: Günel Mirzəyevanın ölümü ilə nəticələnən hadisə ilə bağlı rəhbərlik etdiyiniz nazirliyin müvafiq qurumlarının səlahiyyət sahiblərinin məsuliyyəti müəyyən olunubmu? Cavab: Gəmi dövlət qeydiyyatına alınan zaman ona keçirilmiş texniki baxış nəticəsində istismara yararlı qiyməti verilmişdi. Sözü gedən katerin 8 nəfər sərnişin götürmə qabiliyyəti var. 8 sayda xilas edici canlıq və 1 sayda dairə ilə təchiz olunub. Bədbəxt hadisə baş verən zaman gəmi texniki cəhətdən saz vəziyyətdə olub. Bədbəxt hadisənin səbəblərinin və şəraitinin təhlili nəticəsində xidmətin vəzifəli şəxslərinin məsuliyyəti müəyyən olunmamışdır. Sual: Güney Mirzəyevanın ölümü ilə nəticələnən olayın baş verdiyi gün onun sərnişini olduğu su nəqliyyatı vasitəsində kimlər olub? Cavab: Mövcud qanunvericiliyə əsasən dövlət qeydiyyatına alınan kiçik həcmli gəmi sahiblərinin və ya istifadəçilərinin xidmət qarşısında dənizə çıxma vaxtı və sərnişinlər barədə məlumat vermək öhdəliyi yoxdur. Sorğuya verilən cavabdan aydın olur ki, Günel Mirzəyeva açıq dənizə məhz Həbib Axundovun yaxtasında çıxıb. Hadisə baş verərkən Həbib Axundov Günel Mirzəyevanın yanında olub. Elmir Axundovanın dediklərinə inansaq, oğlu üzgüçüdür. Elmir Axundova əminliklə deyirdi ki, üzgüçü oğlu orada olacağı təqdirdə bədbəxt qızı xilas edərdi. Fakt ortaya çıxandan sonra Elmir Axundovanın bu xüsusda açıqlamasını eşidən olmadı. Bəs üzgüçü Həbib Axundov niyə Günel Mirzəyevanı xilas etməyib? Niyə hadisədən sonra yaxdada olmasını ciddi cəhdlə inkar edib? Həbib Axundovun gizlətmək istədiyi nə olub? Ən başlıca sual: Həbib Axundov niyə Günel Mirzəyeva ölümündən 21 gün sonra yaxdanı başqasının adına keçirib? Bu cür tələskənliyin səbəbi nə olub? Çox təəssüf ki, Sabunçu rayon prokurorluğu əvvəlcə iş üzrə uyğun olmayan maddə ilə cinayət işi başladı, sonra isə iş üzrə olduqca səthi istintaq aparmaqla işini bitirmiş hesab etdi. Görün, həmin vaxt Sabunçu prokuror olmuş Ceyhun Şirinov vəkil sorğusuna nə cavab yazır? Sitat: Günel Rəşid qızı Mirzəyeva dənizdə dostları ilə sahildən təxminən 300 metr məsafədə çimərkən, onun yanında Həbib Axundov olmamış, sonuncu dəniz kənarında olmuşdur. Prokurorun sahildən təxminən 300 metr məsafədə çimərkən sözləri absurddur. Necə yəni sahildən 300 metr aralda çimərkən? Sahildən 300 metr aralda üzgüçülük üzrə xüsusi təlim görmüş şəxslər belə çimmirlər. Orada üzürlər. Bir də ki, Günel Mirzəyeva nəinki sahildən 300 metr aralda, heç ləpə döyəndə belə üzə bilməyib. Gənc xanımın sudan qorxmasını təsdiqləyən videolar da var. Bir videoda Həbib Axundov onu zorla, adına banan deyilən xüsusi üzən vasitəyi əlləşdirir. Günel Mirzəyeva isə banan sahildən dənizin içinə sarı yön almağa başladığı an düşüb sahilə qaçır. Ləpə döyəndə çimməkdən qorxan Günel Mirzəyeva sahildən 300 metr aralda necə çimib? Digər bir videoda isə yenə də Həbib Axundov Günel Mirzəyevanı xüsusi tərsanə üzərindən suya atmağa çalışır. Günel Mirzəyeva müqavimət göstərir və nəhayətdə Həbib Axundov istəyinə nail olur. Günel Mirzəyeva iradəsinin əleyhinə olaraq suya atılır və orada çabalayaraq kömək istəyir. Həmin vaxt əynində xüsusi xilas edici jilet olmasına baxmayaraq, Günel Mirzəyevanın qışqırıb kömək istəməsi onun üzmək vərdişinin olmamasını ortaya qoyur. Bəs Sabunçu prokuroru Ceyhun Şirinov bu videoları görübmü? Bundan başqa Sabunçu prokuroru sorğuya cavabda yazır ki, Həbib Axundov hadisə baş verəndə sahildə olub. Bu da yumşaq desək doğru deyil. Fövqəladə Hallar Nazirliyindən verilən sorğuya cavabda yer alan Əla Həzrət Fakt, Sabunçu rayonunun dediklərinin həqiqət olmadığını ortaya qoyub. Sitat: Bədbəxt hadisə baş verən zaman yaxda sahibi Həbib Ramizoğlu Axundov orada olub. Sabunçu prokuror isə yazır ki, Həbib Axundov hadisə baş verərkən sahildə olub. Ceyhun Şirinovu bunca qeyri-dürüst açıqlamaya məcbur edən hansı amil olub? Prokuror niyə yalan məlumat verir? Tutaq ki, Həbib Axundovun bu işdə heç bir günahı yoxdur. Bəs bu həngamə, bu qədər yalan nəyə lazım idi? Axı Həbib Axundov Günel Mirzəyeva Xəzərin sularında yoxa çıxdıqdan sonra niyə yaxasını kənara çəkirdi? Niyə deyirdi ki, bəs mən orada olmamışam? Anası Elmir Axundovanın da eyni mövqe sərgilənməsi də ciddi suallar yaradır. Həm də sonradan Həbib Axundov da anası Elmir Axundovanın da mövqeyi dəyişdi axı. Ana bala başladılar ki, bəs Həbib Axundov orada olub, amma sahildə dayanıb və Günel Mirzəyevanın sahildən 300 metr aralda batmasını görüb, kömək edə bilməyib.
Fövqəladə Hallar Nazirliyinin verdiyi cavabdan isə bilinir ki, həmin Baxundov Günel Mirzəyeva dənizin dibinə gedəndə onun yanında olub. Ceyhun Şirinov üzgüçü Həbibdən soruşubmu, Günel Mirzəyevanı niyə xilas etməyib? Ümumiyyətlə, Həbib Baxundov Günel Mirzəyevanı xilas etmək istəyibmi? Belə bir niyyəti olubmu? Buna çalışıbmı? Bundan başqa, Fövqəladə Hallar Nazirliyindən verilən açıqlamada digər diqqət çəkən məqam da var. Yaxud da dövlət qeydiyyatına alınan zaman ona keçirilmiş texniki baxış nəticəsində istismara yararlı qiyməti verilmişdir. Sözü gedən yaxdanın 8 nəfər sərnişin götürmə qabiliyyəti var, 8 sayda xilas edici jilet və 1 sayda dairə ilə təhsis olunub. Savunçu prokurorluğunda bu məqama da nədənsə diqqət yetirilməyib. Əgər yaxda da 8 ədəd xilas edici jilet olubsa, Günel Mirzəyevanın əynində həmin jiletlərdən biri niyə olmayıb? Əgər əynində jilet olmayıbsa, buna görə yaxda sahibi Həbib Baxundov məsuliyyət daşımır. Bu qədər suallar ortada ikən, Günel Mirzəyevanın ölümündə kriminal izlər qırmızı xətlə seçildiyi bir vaxtda savunçu prokurorluğu sadəcə işə xitam verib. Halbuki bu sualların cavabı mütləq ortaya qoyulmalıdır. Həm Baxundovun anasının səfir olması da heç nəyi dəyişmir. Günel Mirzəyevanın sirli ölümü nəhayət ki araşdırılmalıdır. Xüsusən də həyat yoldaşından boşanmış Mirzəyevanın boğularkən hamilə olması iddialarının da diqqətə alınması dəhşətli cinayətin açılmasında ipucu ola bilər. Всё, конец эфира, стоп.